Salam. Microsoft PowerPoint proqramı ilə bağlı olan bu son video dərsimiz Slaytların nümayişi adlanır. Bu video dərsimizdə hazırlamış slaydların nümayiş olunma formaları haqqında danışacağıq. Slaytların nümayişi hazırlamış təqdimatın sonuncu mərhələsi hesab olunur. Yəni hazırlamış prezentasiyanın dinləyicilərə təqdim olunma mərhələsidir. Slaytları nümayiş etdirmək üçün müxtəlif üsullardan istifadə edilir. Əvvəlki video dərslərimizdə görünüş düymələri haqqında danışmışdıq. Görünüş düymələrindən istifadə etməklə slaytları nümayiş etdirmək olar. Bu slayt şov görünüş düyməsinin köməyi ilə mümkündür. Bu düymənin köməyi ilə slaytları nümayiş etdirərkən təqdimat cari slaytdan etibarən başlanır. Yəni hal-hazırda aktiv olan slaytımız 13 nömrəli slaytdır. Əgər biz slayt şov görünüş düyməsini basonsa Sol düğmesiyle sizler bu zaman aktif olan slide'den itibaren nümayiş başlayacak. Aktif olan yani cari slide'den nümayişe başlamak için Shift F5 kombinasiyasından da istifade olar. İndi bu kombinasyonu iddia edeceğiz. Gördüğünüz gibi yeniden nümayiş cari slide'den itibaren başlamış oldu. Escape düyməsini sıxmaqla slayt şou rejimindən çıxa bilərik. Slayt nümayişi zamanı ən çox istifadə olunan yol isə slayt şou menyu başlığının əmrlərindən istifadə etməkdir. Burada yerləşən əsas ən vacib 2 düymədən istifadə etməklə slayt nümayişini başdan başlatmaq və yaxud cari slaytdan başlatmaq olar. İlk slaytdan etibarən nümayişə başlamaq üçün klaviaturadan F5 düyməsini sıxmaq, cari slaytdan, yəni aktiv olan slaytdan nümayişə başlamaq üçün isə klaviaturadan Shift F5 düymələr kombinasiyasını birgə sıxmaq lazımdır. Yəni bu kombinasiyalar gördüyünüz düymələri əvəz edir. Birinci slaydımıza qayıdaq. Gördüyünüz kimi birinci slaydımızda pəncərə quruluşu və əsas anlayışlar başlığı mövcuddur. Slaytlarımızdan hər hansı birinə keçək və bundan sonra birindən etibarən düyməsini sıxaq. Gördüyünüz kimi, əmrin icrasından sonra ilk slaytdan etibarən nümayiş başlamış olur. Escape düyməsini sıxmaqla nümayişi sona çatdıraq. İndi isə slaytlarımızdan hər hansı birini aktivləşdirək və klavyaturadan təkcə F5 düyməsini sıxaq. Qeyd edək ki, F5 düyməsi də elə nümayişi başdan başlatmaq, yəni ilk slaytdan başlatmaq üçündür də gördüyünüz kimi F5 düyməsini sıxılması ilə nümayiş ilk slaytdan etibarən başlamış oldu. Cari slaytdan nümayişə başlamaq bu düymə proqram pəncerasının sağ aşağı küncündə də yerləşir. Yəni hər iki düymə eyni işi izah edir və hər iki düymənin klaviatura qısa yolu Shift F5 şəklindədir. Yenə də slideshow lent başlığında yerləşən cari slayddan etibarən düzməsdən çıxsaq nümayiş cari slayddan etibarən başlamış olacaq. Təqdimatların həyata keçirilməsi zamanı Ctrl+P və Ctrl+A kombinasiyaları haqqında danışaq. Məlumdur ki, digər ofis proqramlarında Ctrl+P kombinasiyası çap etmək üçün, Ctrl+A kombinasiyası isə üçün obyektləri qeyd etmək üçün nəzərdə tutulub. Hal-hazırda mətn qutusunun içində kursoru müəyyən bir yerə yerləşdirsək və Ctrl+P düyməsini sıxsaq, avtomatik olaraq çap rejimi aktiv olacaq. Ancaq slaytların nümayiş etdirilməsi zamanı Ctrl+P düyməsi çap rejimini aktivləşdirmir. Yəni bu zaman bu kombinasiyanın funksiyası tamamilə fərqli olur. Klaviaturadan F5 düyməsini sıxaq və nümayişi başladaq. Bundan sonra isə yenə klavyaturadan Ctrl+P kombinasiyasını icra edək. Gördüyünüz kimi heç bir çap əməliyyatı, çap prosesi başlamadı. Bunun əvəzinə maus göstəricisi kiçik nöqtə formasını aldı. Bundan sonra mausdan yazı yazmaq üçün hər hansı qeydlər aparmaq üçün təqdimat zamanı müəyyən bir hissələri qeyd etmək üçün istifadə edən bilərsiniz. Escape düyməsini sıxanda proqram bizdən dəyişikliklərin yadda saxlanıb yaxud saxlanmayacağını soruşur. Eyni qayda ilə Ctrl+A kombinasiyası da nümayiş zamanı bütün obyektləri qeyd etmək üçün istifadə oluna bilmir. Normal görünüş rejimində Control A düyməsinə sıxsaq, bu zaman aktiv olan mətn qutusunda tərkibdə nə varsa, hamısı seçiləcək. Ancaq nümayiş zamanı bu düyməni sıxsaq, tamamilə başqa funksiya yerinə yetiriləcək. Bu dəfə Shift F5 kombinasiyasından istifadə edərək cari slaytdan etibarən nümayişə başlayaq və klavyaturada Control A düymələrini sax. Gördüyünüz kimi, bu zaman pəncərənin Sol aşağı hissəsində idarəetmə düymələri meydan çıxdı. Bu düymələr vasitəsilə slaytlar üzərində hərəkət etmək, əvvəlki slayta keçmək, növbəti slayta keçmək kimi əməlləri icra edə bilərik. Digər düymə qələmi aktivləşdirmək, onun rəngini məyənləşdirmək üçün nəzərdə tutulur. Düzbucaqlı şəkildə olan digər düymə vasitəsilə müxtəlif əmərləri icra etmək mümkündür. Məsələn, növbəti slayda keçmək, əvvəlki slayda qayıtmaq və s. Yenə Escape düyməsini saxlamaq və slayt nümayişini sona çatdıra. Beləliklə, PowerPoint proqramı ilə bağlı olan bu son video dərsimizdə slaytların nümayişi haqqında danışdıq. Sağ ol.